Su içmək qaydaları. Əli yumaq. Həzrəti Peyğəmbər sələvatullah buyurur: "Əllərinizi yuyun. Sonra onlardan su için, çünkü heç bir qab əldən təmiz deyil." Qabı başa çəkmək barədə Həzrət Peyğəmbər sələvatullah buyurur: "Tuluğun, farsa və taybul kimi qabların başından su içməyin. Suyu dörd ayaqlılar kimi içməyin, əllərinizlə için, çünkü onlar sizin ən yaxşı qablarınızdır." Qabın qızıldan olması. Həzrəti Peyğəmbər sələvatullah buyurur: "Kim qızıl və gümüş qabda yemək yeyir və ya su içərsə, qarnını cəhənnəm odu ilə yaxalayar." Qabın tutacaq tərəfindən içmək. Həzrəti Peyğəmbər sələvatullah buyurur: "Suyu qabın tutacaq səmtindən içməyin, çünki çirkin toplaşdığı yerdir." İmam Kazım əleyhissalam qabın sınıq tərəfindən su içmək barəsində buyurur: "Qabın sınıq tərəfindən su içməyin, çünki şeytan yığınağıdır. Su içməyə bismillahla başlayın, əlhamdülillahla bitirin." Əmir əl-Möminin Əli əleyhissalam buyurur: "Həzrət Peyğəmbər hər dəfə su içəndən sonra deyərdi: Əlhamdülillahilləzi ləm yəzəluhu ucubən bizunubina və cəaləhu əzabən füratən binimətihi." Əmir əl-Möminin Əli əleyhissalam buyurur: "Ayaq üstə su içməyin, çünki Allahdan başqasının çarə qıla bilməyəcəyi əlaqsız dərd gətirər." İmam Sadiq əleyhissalam gecə və gündüz su içmək arasında fərq qoyaraq əslində Əmir əl-Möminin Əli əleyhissalamın kəlamını izah edir. Gündüz ayaq üstə su içmək yeməyin həzminə kömək edər. Gecə ayaq üstə su içmək isə səfra gətirər. Həzrəti Peyğəmbər sələvatullah buyurur: "Başqalarına su verən özü hamıdan sonra içsin." İmam Sadiq əleyhissalamın su içmək haqqında tövsiyələri. O Həzrət buyurur: "Kim su içərkən bu qaydalara riayət etsə, Allah onu cənnətə layiq edər. Suyun olduğu qabı ağzına yaxınlaşdırdıqda bismillah deyib içsin. Susuzluğu yatmaqdan qabaq ağzından çəkib Allaha şükür etsin və yenə içsin. Sonra bir daha qabı ağzından çəkib Allaha şükür etsin, yenə içsin. Sonra bir daha qabı ağzından çəkib Allaha şükür etsin."